Salam, axşamı xeyir Mümtaz. Tamaşaçılarımızı da salamlayıram. Türkiyədə baş vermiş zəlzələ fəlakətinin 13-cü günü yaşayırıq. Adana'da demək olar ki, dağılmış binalarda axtarış, xilas etmə işləri yekunlaşıbdır və ağır texnika vasitəsilə dağıntıların aradan qaldırılması prosesi də artıq bitibdir. Təmizlənmiş ərazilərdə həyatını itirmiş insanların fotoları, onlara məxsus bəzi əşyalar qoyulubdur. Yaxınları, qonşuları həmin yerləri ziyarət edirlər. Prosesdən öncə dağıntılardan nümunələr götürülübdü. Ardından isə artıq zəlzələ nəticəsində yaranan dağıntılar təmizlənibdi. Xatırladım ki, Adana'da 24 yaşayış binası tamamilə dağılmışdı. Şəhərin zəlzələdən daha çox təsirlənən hissəsində dağılmamış binaların sakinləri də gecəni parklarda yaradılmış çadırlarda keçirirlər. Bir tərəfdən də Türkiyənin 10 vilayətində baş vermiş dağıdıcı zəlzələnin fəsadlarının aradan qaldırılması məqsədilə demək olar ki, bütün dünyada humanitar səfərbərlik davam edir. Azərbaycandan gələn Hedef fondu başda olmaqla göndərilən yardımlarla yanaşı Türkiyə mediası azərbaycanlı könüllərin fəaliyyəti ilə bağlı geniş məqalələr dərc edirlər. Harada ehtiyac varsa oraya qaçan azərbaycanlı gənclər iki dövlət, bir millət olduğumuzu bir daha bütün dünyaya göstərdilər deyə materiallarda istifadə edirlər. Bu arada Türkiyədə təhsil alan gənclər də dövlət nəzdindəki bütün ali təhsil ocaqlarına məxsus yataqxanalardan çıxaraq öz yerlərini zəlzələ nəticəsində zərər görmüş insanlara veriblər. Məsələ bu səbəbdən bu ilin ikinci semestrinin sonuna qədər ölkədəki ali təhsil müəssisələri onlayn tədris rejiminə keçibdir. Universitetlərdə dərslərin onlayn tədrisi ilə bağlı bir çox narazılar olsa da Türkiyənin Ali Təhsil Qurumunun rəhbəri bugün bir daha onlayn tədrislə bağlı qərara dəyişiklik edilməyəcəyini açıqladı. Bununla yanaşı Türkiyənin Ali Təhsil Qurumunda zəlzələdən zərər çəkən tələbələrin qeydiyyatının donduracağı və bu müddətin maksimum təhsil müddətindən çıxılması barədə də qərar qəbul edildi. Hələ ki, bizdən bu qədər, söz təkrar sizədir Mümtaz.